Bugün Səbail Futbol Akademiyasının koordinatoru Mir Bağırsayevin doğum günüdür. O futbolçu kariyerasına 1992-ci ildə Az Neftiyah klubunda başlayıb. Neftçi və Qarabağ kimi klublarda çıxış edən sabiq yarım müdafiəçi bununla yanaşı milli komandanın da formasını giyinib və burada 10 oyunda bir qolla da hayatta qalmağı bacarıb. Çəkiliş qrupumuz Səbail Futbol Akademiyasına yollanıb. 50 yaşını qeyd edən Mir Bağırsayev doğum günü ilə bağlı təəssüratlarını SBC Sportla bölüşüb. Bu il yaşın üstünə yaş gəldi, yəni 50 yaş tamam oldu. Bir dənə əvvəlki ad günlərdən bugünkü yubileylə ayrılır. Fərqi yəni yaşın yubileydədir, 50-dədir. Belə bir böyük fərq görmürəm. 50 yaşlı mütəxəssis uşaq futbolunun önəmini və onların gələcəkdə milli komanda üçün faydalı ola biləcəklərini dilə gətirib. Mən həmişə demişəm, bunu qeyd eləmişəm ki, hər bir verilişdə, çıxışımda ki, nəinki Səbail Futbol Klubunda, Azərbaycanda yaxşı potensialı olan uşaqlar var, yeni yetmələr var. Yəni, bugün onları üzə çıxartmaq, Azərbaycan futboluna bəxş etmək hər birimizin borcudur. O cümlədən mən bugün Səbail Futbol Klubunda 4-cü ildə çalışıram. Şükürlər olsun Allaha ki, belə yetənəkli uşaqlarımız var. Milli komandalara da dəvət olunur, yuxarı yaş qruplarına da dəvət olunur. Yəni biz onları dəvət edirik regionlardan. Biz də SBC Sport olaraq Mir Bağırsayevi yubiley münasibətilə təbrik edir. Gələcək fəaliyyətində ona uğurlar arzulayırıq.